Hər vaxtınız xeyir. Bu profil həsrətin profili. Oynayan nikahdır. Amma çəkən də mənim. Yəni, üç nəfərin əziyyəti var. Zəhmət olmasa like edin və abunə olun. Yəni, biz burada çalışdığımız qədər taktiklə haqqına danışırız. Direniş taktikləri, konfederasyon taktikləri. Yəni, Art of War həvəskarı olaraq sizə bunları satdıracaq. Bildiyinlərinizi də göstərəcəyik, bilmədiyinlərinizi də. Və bu oyunu Nihat dostumuz oynayır, 54 dəqiqədir. Rəqib güclü rəqibdir, amma dostumuz onun başını əzdir. İntirək nədə bir yoldur, baxacaq. Uzun xəritədir, təbii ki, hər iki tərəfdə qırıcı istifadə edilməyə layiqdir. Məsələn, amma bu oyunda direniş şahin istifadə edilməyir. Yəni, hərənin öz taktikası var. Amma Nihat dostumuz VFX istifadə edir. Belə işlə, hər oyuncu olduğu kimi. Qışla əskər kəşfi, amma burada mavi busturur. Yəni, mavi busla özü konfigurasiya olur, mavi busla. Kəşf qurmaq hər oyuncunun işidir. Məsələn, mən özümdən deyim ki, mən həmişə sarı qurmaqdım. Dostumuz Nihat yaxşı oynadı. Gördüyünüz gibi 4 dəqiqədir. Versiyonu hazırlamağa başlayıb. Elə işlə, oyun başladı. Gedir ələşir. 5-ci dəqiqədir. Versiyonu sadı. Burada gördüyümüz kimi hər iki oyuncu da, Nihat da və yaxud da rəqib də xəritini ələ almaq istəyir. Çünki xəritə avantaj deməkdir. Xəritini ələ aldığınızda çorsan deməkdir. 8-ci dəqiqə, vertexlər 3 vertex. Oldu 4 vertex. Və elə, zepslər də burada kranımız edir. Və bu kəşif gəldi. Deməli, Şahin çıxarmaq istəyir, amma alınmadı. Yəni, mən olsaydım bu oyunda, mənim öz fikrimdə. Yəni, mən Jaguar yerinə kirpi Şahin çıxardım. Çünki Zepsizlər bu yolu gəlinirsə, mən Şahindən olayı yox edə bilərdim. Yəni, mənim öz taktikimdə. Amma hər oyuncunun öz taktikimdə. Oha, sakal burada bir yanı. Yücük oldu. Hələ oyun gedir. Tan yəşir, tan başlayır. Yerdən gələnsin ülkələrə qarşı. Razvetkalar edir, çıxır. Nə razvetka edir? Burada düşmənlə biraz oynayır Nihat dostumuz. Yəni ki, başı özünə qaçsın da, yəni bazdan çıxmasın. Yəqin ki, mənim fikrimizə o da o taktikadan gəlir. Taktikadan gəlir, o düşündəni düşünür. Mənim fikrimizə. Nihat dostumuz hələ ki, dayanıb burada. Amma burada kəşf edənə görür ki, burada yazvarlar var. Həm də bilir ki, məsələn, burada elə yerə dayanıb ki, tərsi özü böyük tərsidir. Yəni, iki tərəfdən giriş var. Direniş cəhddir. Yəni, bura qoysa, bura gəlincə, içəri girəcəyir. O görə elə yerə deyəmiz ki, hər iki tərəfə də əli çatsın. Vaxtında yetişsin. Və burada döyüş girəcək. Geri çəkildi düşmən. Və hava hücum var. Yaguarlar gedir. Qaçın, qaçın. Vertex başımıza. Vurur. Nəhsə vurur, qaçır, qaçır. Belə qaçırlar, bax, belə, belə. Ştab 4. Zavuk tükü olduğundan soru çıxalıcaq. Kanları bura qoydum. Oh, kötü.
Bu oyuncunun bir çoğuna hoşumdadır ki, mənə bənziyir də bu oyuncu. Bu bazı hücum taktikli bağdırıyor. Mən də daima hücum edirim, çünki direniş hücum eləməlidir. Amma hücum eləməlisiniz, o zaman hücuma gidiyorum ben. Hücuma gidiyorum ben. Amma mən burada ben olsaydım burada şahin yazardım, şahin. Yani olsaydı 8 şahinin nalıdı var, şimdi uzaya dönüyorum. Evet, sorular, kamyonu vurmak için yaxşı şeydi. Ve BOOM! Tabi şahin direkt zayıftı. Sorular dedi, evet bu sorular gelmezsen yücəkib karşımıza çıkmıyor, ama gidirler. Ve buradan yürüyüp, burada bu etkin harbi yürüyüp. Kıran tanı yasaklar. Burada da git 2 familyon gösterir daha yaxşı var. Yani 2 familyonla gösterir. Korlar geldi. Zehbat. Ve BOOM! Kamelyanı tuzdurdu dostumuz. Kamelyan olmadı, hiç deniş etkisi. Denişi vurdu bunları. Yaguarla bakıyordu var. Vurum bunları diyordu var. Kamelyan olmadı böyle. Yaguar bulardı. Şişeye dönüldü. Kamyon da peneydi, sonra Allah kişi. Her neyse. Dostumuz 5'e baktı, dostumuz nereye girmemiz. Kamyon var artık. Ve diğer 5 oldu. 30-20 dakikada tablo geçti. Ben olsaydım önce yapıp tripler bakardım. İyi yürüdü. Ve dövüş gitti. Ha bu Grand Tam'ın yoktular ne de? Ha bu Grand Tam'ın yoktular ne de? Bayağı puan seni. Var mı var? Biri yendim ben. Geri çekildi. Efektler of. Bir taşla çıkıyor. Yardım niyeti koyayım burada. Bir yer koymuşum. Satsın burada. Sen kalaka yediyordun, sen kalaka yediyordun. Giden de geldin sayıya, şahane yediyordun. Olsun. En artı bir uzan yeriydi ve ikinci bir dünyada da dostumda. Hoppa. Kamelyan gitti. O indi ayrı bir bu şahin çıkarma lazım. İndi ayrı bir şahin başlar. Oy ne bileyim. Koyduğun adamı.
Doğal bir şekilde bölünür ve müharibə. Hamısını tutuklar yaratırlar. Bunlar da burada başka şey geliyor. Ama akabilmedi, daha da kısımdı. Şimdi kaldı. Ooo, uzaaay. Eksi bir ameliyatı. Ve yaptı önleyici bir ameliyatı. Kaç buyurdu onu demek ki tək hücum eləyərlər, tam hücum eləyərlər. Rəqib öz sözünü deyir və rəqib böyük məqribətçindən oynamışdır. İzlədiyiniz üçün təşəkkür edirik. Zəhmət olmasa like və abunə dəstək teşəkkürlər.